döyüşlərdə uğurlar diləyirəm, qəhrəmanlıq arzu edirəm və hər birinizi Azərbaycan xalqının milli qəhrəmanı kimi görmək istəyirəm. Bu qələbənin birinci qəhrəmanı Azərbaycan əskəridir, Azərbaycan zabitidir və hər kəs bunu bilməlidir. Füzuli bizimdir, Cəbrail bizimdir. Bizim xalqımız bu qələbəyə layiqdir. Bizim xalq qalib xalq. Müdafiənin körpüsü və ərazisi işğaldan azad edilmişdir. Zəngilan bizimdir, Qubadlı bizimdir. Demişdim ki, qovacağıq, iti qovan kimi qovacağıq və qovmuşuq, iti qovan kimi qovmuşuq. Ağdam bizimdir, Laçın bizimdir, Kəlbəcər bizimdir. Bu dəmir yumruqdur. Bu dəmir yumruqla düşmənin başını əzir və əzəcək. Və eyni zamanda bu yumruq birliyimizin rəmzidir. Bax, bugün Azərbaycan xalqı bu yumruq kimi birləşir. Biz böyük xalqız. Biz məğrur xalqız. Biz yenilməz xalqız. Əziz Şuşa, sən azadsan. Əziz Şuşa, biz qayıtmışıq. Əziz Şuşa, biz səni dirçəldəcəyik. Heç bir status haqqında söhbət gedə bilməz. Vahid Azərbaycan dövləti var. Çox millətli, çox konfessiyalı, mütərəqqi Azərbaycan dövləti var. Bütün Azərbaycan vətəndaşları, bütün xalqların, dillərin nümayəndələri normal yaşayırlar. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır.